İran parlamentinin Ərdəbilin Germi şəhərindən seçilmiş deputatı Nasir Nəsiri İran hökumətinə Azərbaycana qarşı düşmənçilik, Ermənistana isə sevgi bəslədiyinə görə kəskin tənqid edib. Bu barədə Azad İran Telegram kanalında məlumat verilib. Konstitusiyanın 3-cü və 11-ci maddələrinin bütün müsəlmanlara münasibətdə qardaşlıq, İslam xalqları ilə birlik, ittifak və dünyanın məzlumlarına tam dəstəyə çağırışını əsas tutaraq Azərbaycanla qarşı durma, onu hədələmə və işğalçı Ermənistanla müttəfiqlik nəyə əsaslanır? İki kafir müttəfiqimiz olan Rusiya və Çindən başqa hansı müsəlman ölkəsi ilə birliyimiz var deyə deputat qeyd edib.